Aziz Azbaşının izləyiciləri. Bu günləri mən sizə gözəl və bəltəybət filmi haqqında danışacağam. Xatırladım ki, bu film haqqında, filmin çəkiş prosesi haqqında, ümumilikdə film haqqında müəyyən faktları və məlumatı mən daha öncə bir neçə gün əvvəl bir video hazırlamışdım bunun haqqında, film haqqında və o filmə keçidə bu videonun sonunda qeyd edəcəm. Ona görə videonun sona qədər izləyin. Necə keçək film haqqında olan fikirlərimi. Mən gözəl və bədheybət filmi. Film haqqında nə demək olar? Əvvəla filmin hazırlanmasına görünür ki, çoxlu əmək sərf olunub. Film effektlər baxımından əladır, möhtəşəmdir. Bu cəhətlərdən filmi bəyəndim. Filmdə bir nöqtəyə toxunuldu ki, xoşuma gəldi. Bu nöqtə ondan ibarətdir ki, insanlar meyillidirlər, tanımadıqları, bilmədiyi, onlar üçün yeni olan bir şeyi özlərindən dəf etməyə, onu cəzalandırmağa meyillidirlər. Bu nöqtə bəlheybət obrazını öldürmək istəyən insanlar formasında öz əksini tapır bu filmdə. Bu, bəlkə də filmin bir mesajıdır. Ya bəlkə belə bir mesaj yoxdur, mənə belə gəldi. Filmdə nəyi bəyəndim? Filmdə bəyəndim, gözəl musirlər var filmdə. Filmdə dekorasiyalar çox gözəldir. Emma Watson'ın paltarı ki, o paltarın hazırlanmasına nə qədər vaxt sərf olunub və nə cür hazırlanıb, nə qədər vaxt aparıb, bununla bağlı film haqqında faktlarda danışmışam. Yenə də bu məlumatları həmin videodan izləyə bilərsiniz. Amma filmə gəldikdə, bu filmdə gözəl obrazı sırf 21-ci əsrə layiqli bir gözəldir. Nəyə görə? Çünki Emma Watson mənim şəxsi fikrimə görə gözəl obrazını kifayət qədər yaxşı qanlandıra bilməyib. Bu mənim şəxsi fikrimdir. Yenə də vurğulayıram. Ola bilsin ki, siz bu filmi izləyəsiniz və düşünəsiniz ki, möhtəşəm qanlandırıb gözəl obrazını. Ola bilər. Amma mən bəyənmədim. Çünki bir qədər solğun idi onun ifası, gözəl obrazının qanlandırılması Emma Watson'ın obrazında. Ona görə də mən bəyənmədim, amma musiqilər möhtəşəm idi, dekorasiyalar möhtəşəm idi, filmin ideyası möhtəşəm idi. Sadəcə olaraq mən əvvəllər gözəl və bədheybət filmi haqqında çəkilmiş dizci filmlər izləmişdim. Onlar mənim beynimdə onlardan dolayı yaranan obrazlar daha canlı idi. Yəni orada məsələ daha çox dramatik idi. Amma burada sanki film çox tez başladı və tez də bitdi və nəsə baş verdi. Nə baş verdi? Yəni bildiyimiz baş verdi. Əlbəttə ki, sonda bədheybət söndü oldu Şahzadə. Onlar da xoşbəxt ömür yaşadılar. İfritənin qoyduğu tilsim qırıldı. Bunlar hamısı gözəl. Amma bütün mənim gözləntilərim filmdən özünü doğrultmadı deyənə mən bu filmə sırf filmə çoxlu əziyyət çəkdiklərinə görə, gözəl dekorasiyalar olduğuna görə, Emma Watson'ın sırf paltarının gözəlliyinə görə ki, siz film haqqında faktlarda izləsəz o videonu, görəcəksiniz ki, o paltarın hazırlamasına qədər əmək sərf olunub. Sırf buna görə filmə 10 ulduzdan 7 ulduz verirəm. Və xatırladım ki, bu fikirlər mənim şəxsi fikirlərim idi. Əgər mümkün ki, siz bu mənim fikirlərimdən razı olmayasınız, onun üçün mən sizə tövsiyə edirəm ki, siz kinosiyata gedəsiniz, gözəl və bəlheybət filmini izləyəsiniz. Öz fikirlərinizlə də bu videonun şərhlər bölməsində bölüşəsiniz. Eyni zamanda videonu bəyənib, məni izləməyi, kanala abunə olmağı unutmursunuz. Özünüzə yaxşı baxın. Hələlik.